Yaxalarda bizim kitabımız da çapdan çıxır. Xan Armanlı'da bunu ilk dəfə göstərir. Yəni siz kız kimi saxlamışdır. Ön sözdə Xan Armanlı'da. Ön sözdə, sağ ol, sağ ol, sağ ol. Saxladı ki, onun bayramını da. Sağ ol, sağ ol, sağ ol, sağ ol, sağ ol. Ha. Tamam buraya. Hareketim bu. Çok istiyorlar kamera kurulayım. Bana bir tanışı. Tonik bir şey bu, tek ev ama... Bu mu? Sen şehri bu mu? Ama da bu olmaz hiç olur. Nesin nesin aynı yaşta Bolivar Osman bu. Tolış niş. Tolış niş zindana bu işte. Ki Xanali Tolış. Tolış niş zindana bu işte. Ki Xanali Tolış. Çana Tolış hiç de bu. Bacı Xanali Tolış. Evet. Halkın varlığın da nerecayda palangon kamaku ve dumut şap rüzgarı ujan gon Zulfigar Tofik İlham Ali Nasir palangon davun ne iri sadaye iyi kanali tolur çana tolur hepsi bu daji kanali tolur. Evet. Tolışa çalangın ay, çanda sorun eraşta. Düz oşunun çaykofta, kulsun in komşunaşta. Çı şahi merdani ev, nomi dışta kırında. Çı şahi merdani ev, nomi kırında dışta. Sıhane de khan, maydun da Ali Xanali Tolış. Çana Tolış hisdi bu, Baji Xanali Tolış. Kardeşi dardi açay, say müsefi kardeşi. Adet bandon sapı, kuyuk baba, vabacı. Xosarıyon dindanini. Halam gıbuş yiyacı. Joğmazınan silini. Ya pi Xanali Tolış. Çana Tolış hestir bu. Baci Xanali Tolış. Mirfayaz dikmekanim, şıma bayan, param az. Bana şama şalan gon, rüzgürük nogram az. Bana şama şalan gon, rüzgürük nogram az. Şımani bindeye de dalın gota sıram az. Çana dalın tosbuna, haşi xanali tolur. Çama dalın tosbuna, haşi xanali tolur. Çana tolur, hez de bu, baji xanali tolur. Ənən qovud sənə ilə davam başlamış. Şəhər ki, mənə qurbadan yürür. Adamla bu qədər təbrikə kompozitor. Xan Əli Mahmud işte şehr mürəmişdə. Ha Xan Əli Mahmud, hafqı pəncə davuni, bəvin namun sasini. Və oma xısarıyon, umur bəkər şinşini. Xalqı rövədə cumbana, hecə cəvun əpini. Tavut üçünü, sinir çam. Taha Xan Əli Mahmud. Barzaban diş barzaban, Taha Xan Əli Mahmud. Çıtılışı bandını ekardiyen hun işte. Alataşın ul ada, boğun doşta cun işte. Nara bıcam palangun, şirazon son işte. Man diş bir garibi kavan, Taha Xan Əli Mahmud. Barzaban diş barzaban, Taha Xan Əli Mahmud. Nağışta asarını, azın imarz banave. Fakradalım dolada davanı larz bana ve bana sübüt kardı ki peşu sabarz bana ve işte rişası aman ta Xan Əli Mahmud barzaban diş barzaban ta Xan Əli Mahmud ve yolun yola bakşa yolu da yolucun hay kurduka hırdanın ru şini kardı şine çay de galami kılıncay hakir ruh uhuç kay باش با ما رو هجو پان تا ها خان علی مامون بارزبان دیش بارزبان تا ها خان علی مامون سادن صفو با ما ها خان Buradan kalan orada da abileri. Bana söz verin yine bir söz diyeyim sonra.
Ha, buyur. Yoldaşlar, ben ümumiyyətlə hamınıza təşəkkür edirəm ki, bu əziyyəti çəkmişsiniz. Çıxış edənlər çoxdur. İndi biz orada gedəcəyik, ilkində davam edəcəyik. Orada biraz istidir, biraz da yemək bizi qızdıra daha yaxşı olar. Mənim xalq dilini başa düşənlərə bir parça şeir deyim, sonra Azərbaycan dilində hamımızın dərdi olan bir şeiri deyəcəyim. Rəhətəti şəlaq onu bəpişdə. Müzüm bu qəd, bəhəş onu bəpişdə. Əvəsur özümüzünü bəpişdə. İnşallah əbinimun pəşimun. Bu toluşun, bu mərəkə xəşimun. Sağ ol. İndi Azərbaycan dilində hamımızın, elə bacılar da bağışlasın məni, Azərbaycan dilində bir parçadan bir aşı oxuyacaq, sonra gələrik. Hamımızın ürəyində, bu kişilərin hamısı ürəyində bir gizli məhəbbəti olub, bunlar hamısı gizlədirlər. Mən də o haqda bir şeir yazmışam. Əridi şey oldu naxışlarımız, töküldü məhəbbət yağışlarımız, görüşdü, alışdı baxışlarımız, ürək gizli-gizli, can gizli-gizli. El həsəl apardı ismətimizə, həyalı olmaq da düşmənmiş bizə. Qovuşmaq düşmədi qismətimizə, saldı qızarmışdan gizli-gizli. Eh, nigah ünvanım aralı düşdü, bəxtimə özgə ev maralı düşdü. Bilmirəm heç sənə haralı düşdü, unvanlı anları an gizli-gizli. Mən indi babayam, səndən nənəsən, uzaq mən sənə gülüm mənəsən. Keçmişi yad edib dönə-dönəsən, közər gizli-gizli, yan gizli-gizli. Demə sevən ürək yorulub daha, baxışlar azacıq tor olub daha, illərin qodunda qor olub daha, sənəm gizli-gizli, xan gizli-gizli. Allah'a emanet olun.